Böyük Britaniyanın Glasgow Universitetində təhsil alan Cunay Talışxanskaya deyir ki, karantin dövrünü faydalı keçirməyə çalışır. Fars rəqslərini öyrənmək çoxdankı arzusuymuş. Mənim üçün çox vacibdir xalqların rəqsləri, çünki rəqs üzrə mən onların mədəniyyətinə daha yaxın oluram, daha yaxın özümü hiss edirəm. Karantin günü də mənim üçün fürsat oldu ki, çoxdandır istədiyim rəqsi elementlərini öyrəndim. Və artıq mənim bir bəhanəm yoxdur ki, mənim vaxtım yoxdur. Cunay immuniteti gücləndirən sağlam yeməklər hazırlamağı da öyrənir. Su butulkasından qantel düzəldib idman edir. Bakıda iqtisadçı Toğrul Maşallı karantin dövründə fiziki aktiv olmaq üçün evin içində gəzir. Məqsədi günə azı 5000 addım atmaqdır. Toğrul Maşallı deyir ki, evdən işləyir, işini bitirib kitab oxuyur, operaya baxır. 11 kitab oxumuşam bu dövr ərzində, bir sonuncu bir ay ərzində. Öz yavaş-yavaş planımı azaldıram. Burada masamda qoymuşam kitabları bir-bir ki, azaltsın və yavaş-yavaş onların sayı azalır. Və məqsəd qoymuşdum ki, ən azı 2-3 gündə bir operaya, baletə baxım. Çünki belə vaxtlarda teatr operaya getmək çox da vaxt olmur adətən hər həftə və s. İndi müəyyən qədər o məqsədə çatmışam. Yəni, ortalama olaraq 3 gündə bir dəfə baxıram operaya. Ankara'da Azərbaycanlı jurnalist Könül Şamil qızı karantin dövründə video blog açıb. Kulinariya barədə bildiklərini bölüşür. O qədər mən mətbəxtdə hər şeyi unuduram ki, normal halda da mətbəxə o qədər yönəlirəm ki, başqa şey istər-istəməz düşünmürəm. Bu baxımdan karantin işimə yaradı deyə bilərəm. Bu canlı videolar həm bəlkə o insanların, məsələn, ən azından 3-5 insana belə enerji versə nə gözəl. Nə qədər özünüz nə qədər yaxşı olacaqsınızsa, özünüzün enerjisi nə qədər yüksəkdirsə, qarşıya da, yaxınlarınıza da, sevdiklərinizə də bunu o qədər çatdıra biləcəksiniz və onların işini o qədər yaraya biləcəksiniz deyə düşünürəm. Hər zaman çox fayda var. Psixoloq Günel Aslanova deyir ki, karantin insanların alışdığı gündəlik rejimi dəyişib. Bu da psixikaya mənfi təsir edə bilər. Bunun baş verməməsi üçün günü planlamaq faydalı olardı. Mütləq o rejimi qorumalıdırlar. Gündəlik özdən, yəni psixika şərtlənməyə meyilli olduğu üçün gündəlik nədən sonrasa nəsə başlayır. Sanki səbəb-nəticə əlaqəsi əsasında fəaliyyət göstərir də bizim psixikamız. Yəni nədən sonrasa nəyinsə başlanması mütləq şərtdir ki, o insan özünü daha rahat, xoşbəxt hiss eləsin ki, aha, bunu bitirdim, bu başladı, bunu uğurla yerinə yetirdim, bu hədəfə çatdım. Ona görə də gündəlik hədəflər qoymaq, gündəlik müəyyən bir məqsədlər qoymaq, rejim qurmaq çox faydalıdır. Günel Aslanov da deyir ki, karantin həm də özünə yaxın olmaq, özünü tanımaq və kəşf etmək üçün bir imkandır.